52 il əvvəl istismara verilən 24 saylı Salyan reis qaynaqlama qatarı dövlət proqramı çərçivəsində əsaslı təmir olunub. Ötən ilin əvvəllərindən başlayan təmir işləri bütün istehsalat sahələrinə əhatə edib və sexdə yeni texnoloji xətt quraşdırılıb. Uzun ölçülü reislərin hazırlanması təmayüllü müəssisədə əvvəlkindən fərqli olaraq indi 800 metrlik reislər qaynaq edilir. Mərhələlərlə həyata keçirilən bu proses zamanı 25 metrlik reislər qaynaq xəttinə verilir. Kontakt səhtinin cilalanmasından sonra qaynaq edilən reis xüsusi cihazla yoxlanılır və sonra istehsala buraxılır. Yeni texnologiyanın tətbiqi keyfiyyətlə yanaşı istehsalın intensivləşməsinə də təsir göstərib. Belə ki, hazırda gün ərzində 1,2 km reislər qaynaqlanır ki, bu da əvvəlkindən təxminən 600 metr çoxdur. Gördüyünüz kimi o ikinci çeyxi də biz planlaşdırırıq. Bu bizim birinci liniyamızdır, xəttimizdir bu. İkinci xətti də planlaşdırırıq. Biz sutka ərzində burada 1200 metrədən ibarət reisləri qaynaq edə bilərik. Bakı Böyük Kəsik istiqamətində 317 km dəmir yol xəttinin artıq yarıdan çox hissəsi təmir olunub və mövcud reislər 800 metrlik yeni reislərlə əvəzlənib. Bununla yanaşı yeni reislər həm də Bakı-Tiblisi-Qars dəmir yolunun inşasında da istifadə edilir. Qeyd edək ki, yeni texnoloji xəttin istifadəyə verilməsi ilə burada çalışanların sayı 30 nəfərdən 100-ə çatdırılıb.